Hər kəsə salam, Ozunet kanalına xoş gəlmisiniz. Dostlar, yadınızsa, bundan öncəki videolarda biz Azərselin limitsiz internet paketləri haqqında danışmışdıq. 1 saatlıq və 3 saatlıq limitsiz internet paketləri haqqında. Bu yaxınlarda isə dünən Azersel yeni 1 saatlıq paket təqdim edib, artıq 6 saatlıq internet paketi, yəni artıq 1 saatlıq deyil, 3 saatlıq deyil, 6 saatlıq endirinli paketdir. Gəlin bu barədə birgələr danışaq görək 6 saatlıq paketin istifadə qaydaları necədir, kimlərə təqdim olunur və sorğunu necə göndərmək lazımdır və paketin qiyməti nədir ümumiyyətlə və hə, həmçinin baxaq görək sürət necədir və kifayət eləyir yoxsa kifayət etmir. Limitsiz internet paketləri hansı hallarda sərfəlidir? Məsələn, əgər siz hər hansı bir uzun iş gəcə istifadə internetdə daha sərfəli olar ki siz 1 saatlıq və yaxud 3 saatlıq internet paketi sifarişi eləyəsiniz. Və yaxud bu 6 saatlıq internet paketi məsəl üçün çünki daha sərfəlidir ki 1 manata 3 saat əldə eləyəsiniz. Nəyə ki hə mövcud olan gigabaytlarınızı sərf edəyəsiz. Ümumiyyətlə isə limitsiz internet paketləri haqqında biz bundan öncəki videolarda məlumat təqdim etmişdik. Ətraflı ekranın saq güncündə baxa bilərsiniz. İndi isə gəlin 6 saatlıq paket haqqında danışaq. Deməli, birincisi həmin pakettən həm SIMSIM -sim, həm də ki abunə nömrələri istifadə edə bilər. İkincisi qoşulma qaydası. Paketə 200 slo qoşula bilərsiniz. Ekranın üzərinə kod yığaraq, həmişəki kimi və ya SMS vasitəsi ilə. Koda gəldikdə ekranın üzərində ulduz yüz, ulduz 360 DS DS yığılmalıdır. SMS-ə gəldikdə isə 6S sözünü yazaraq 25 254 nömrəsindən göndərmə lazımdır. Paketin sürətinin gəldiyi təyəsə 2 megabit saniyə gedərdir. Əlbəttə ki bu 40 və yoxdur 50 megabit saniyə deyil, amma fikrimcə kifayət edir. Həmçinin fikirləşək ki siz bu paketi istənilən zaman sifariş edə bilərsiniz. Nə gecə gecə saatlarında misal üçün, həmçinin səhər saatlarında və yoxdur istənilən saatlarda. Ona görə də düşünürəm ki 2 megabit saniyə normaldır. Ondan sonra deməli paketi dayandırmaq üçün gəlisiz. Paketi də endirmək istəsənsiz, bunun üçün stop saat sözünü yazıb 2525 nömrəsinə göndərə bilərsiniz. Stop saat mütləq əlavə birlikdə yazılmalıdır və 2525 -25 qısa nömrəsinə göndərilməlidir. Və nəhayət ki, paketin qiymətinə gəldikdə isə paketin qiyməti 189 qəpidir. Yadınızdadırsa 3 saatlıq internet paketi 99 qəpiyə idi. Burda isə 6 saatlıq İnternet paketi artıq 1 man 89 GB-dir. Ona görə mən əvvəlcədən söyləmişdim ki, bu daha da sərfərlidir. Çünki əgər siz uzunmüddətli iş görürsünüzsə, o zaman 6 saatlıq paket daha yaxşı olar ki, siz onu sifariş edəsiniz. Bu qədər dostlar, kanalımıza abunə olmağını unutmayın və əgər hər hansı bir suallarınız yaranırsa, şərh olaraq qeyd edə bilərsiniz. Əgər video sizin xoşunuza gəldisə və sizin üçün faydalı olduysa, o zaman like qoya bilərsiniz və əgər xoşunuza gəlmədisə, məsəl üçün, dislike qoya bilərsiniz və kanalımıza mütləq olaraq abunə olmağını unutmayın. Növbəti videoda görüşmək ümidilə.